Salamu aleyküm değerli izleyiciler. Sizlere bugün Qax rayonumuzun Qaxbaş bölgesinden İlusu 3 kilometrelik mesafede çok az bir yol kalmış İlusu istirahat bölgesine. Yol kenarından çok güzel bir torpaq sahası təqdim edeceğim. Evvela həmin torpaq sahasının etrafını müşahid edək. Mənzərəsini sizlere birlikte bir müşahid edək. Baxın, baxın. Çok güzel mənzərəsi olan Qaxımızın milli simvolu, belə deyək, 9 mərtəbəmizi tanıyanlar tanıyır, baxın, buradan görsənir və həmin ərazimizin yan tərəfi də yenə mənzərə bir şəklindədir, çox gözəl bir formada torpaq sahəsinin mənzərəsi var. Gördüyünüz bu boş ərazi, 5 sot sahəsi var. Bu evlə yeni zabor çəkilmiş, belə deyək, hasar çəkilmiş arasında 5 sot sahə satışdadır. Hər bir sənəd qaydasındadır, sənədləşmə qiymətə daxildir. Əlavə məlumat almaq istəyən şirkətimizin qaynaqat nömrəsində müraciət edə bilər. Maraqlananlar buyursun 055-950-51-31 nömrəsində zəng edin. Bu əlverişli, gördüyünüz kimi çox gözəl düz bir yerdə olan torpaq sahəsini sizlərə ətraflı məlumat verək. O anda sizlərə xeyirli olsun inşallah. Salamat qalın.